Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsi əməkdaşları Bakıda restoranlardan birində kriminal aləmin nümayəndələrinə qarşı əməliyyat keçirib. Əməliyyat zamanı xeyli şəxsin saxlanıldığı bildirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov faktı təsdiq edərək bildirib ki, hazırda əməliyyat davam edir və nəticəsi barədə ictimaiyyətə əlavə məlumat veriləcək.